Hər il ötən ilə arxada qoyduqca Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı tərəflər arasında irəliləyişlər gözlənilir. Fəqət istənilən nəticə Ermənistanın qeyri-konstruktivliyi səbəbindən yubanır. Məsələ ilə bağlı fikirlərini bölüşən politoloqlar da münaqişənin danışıqlar yolu ilə həll edilməsi istiqamətində addımların ildən ilə artdığını və finala yaxınlaşmaq üçün ilk növbədə Azərbaycanın hərbi və iqtisadi qüdrətinin artırılmalı olduğunu düşünürlər. Bu il danışıqlar hansı formatda gedəcək? Rasim Musabəyev Azərbaycan tərəfinin mövqeyi açıqdır və konstruktivdir deyə cavab verib. Politoloqların sözlərinə görə işğalçıya qarşı daha konkret mövqe olmalı, şərtlər irəli sürülməlidir. Yəni erməni istəyir ki, birdən verə bilmirsənsə, elə bir o statusun müəyyənləşmə üsulu qəbul olunsun ki, axırda mən deyən olsun. Xeyr. Azərbaycan buna razılaşmayıb, razılaşmayacaq və Azərbaycanın ərazi bütövlüyünü pozan hər bir təklif Azərbaycan üçün qəbul olunmazdır. Rasim Musabəyevin sözlərinə görə, son status və onun müəyyənləşdirmə üsulunu razılaşdırmaq mümkün deyilsə, danışıqlar davam edə bilər. Ayrı bir şəraitdə sülhə doğru irəliləyiş təmin olunarsa, işğaldan ətraf rayonlar azad olunarsa, bu zaman aralıq statusunu razılaşdırmaq mümkündür. O konstitusiya dəyişiklikləri tələb etmir, ancaq beynəlxalq müqavilə əsasında o təsdiqlənəcəksə, o kifayət qədər böyük bir təminatlardır. Bu mümkündür, yəni mənə gəlir ki, o son statusdansa aralıq statusun xırdalanması imkan verəcəyi danışıqları irəli aparmaq. Politoloq sonda qeyd etdi ki, 20 ildən artıqdır Ermənistanın destruktiv mövqeyi səbəbindən həllini tapmayan Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi Cənubi Qafqaz regionunda sabitlik, təhlükəsizlik və iqtisadi inkişaf üçün başlıca maneə olaraq qalır. Amma mövcud status-quo vəziyyəti daha çox Ermənistanın özü üçün ağır nəticələrə səbəb olur. Faktiki olaraq işğal siyasəti Ermənistanı regional enerji layihələrindən kənarda qoyub və iqtisadi inkişafının önündə böyük maneələr yaradıb. Nərmin Rzayeva, Elnur Ələkbərov, Çingiz Gəniyev, Bakı.